Vətən müharibəsi veteranları ilə bağlı yeni elektron baza formalaşdırılacaq. Bu da imkan verəcək ki, onlarla bağlı məlumatlar həmin sistemə yerləşdirilsin. Nəticədə veteranlar sosial proqramlardan istifadə edə biləcək. Düzdür, ehtiyacı olan vətən müharibəsi iştirakçılarının bir hissəsinə artıq dövlət mənzil verib. Davamlı olaraq da onların işlə təmin edilməsi, sosial problemlərinin həlli ilə bağlı yaşadıqları ərazi üzrə icra hakimiyyəti orqanlarında şöbə yaradılıb. Məvacibləri onlara verilir, yüksək onlara, yəni hər ay 80 manat əlavə verilir onlara ki, onlar evdə kommunal xərclərini ödəməsində istifadə edə bilsinlər. Respublika Veteranlar Təşkilatının sədri müavini Cəlil Xəlilov bildirdi ki, veteranların, qazilərin və onların ailələri təhsil, səhiyyənin imkanlarından güzəşli, nəqliyyatdan isə pulsuz istifadə etməlidirlər. Necə ki, vaxtilə Böyük Vətən müharibəsinin qaziləri və iştirakçıları bu imkanlardan yararlanırdılar. Onlar üçün avtobuslarda xüsusi oturacaqlar ayrılırdı. İstirahətləri illik qarşılanırdı. İndi isə bunu dövlətlə paralel olaraq sahibkarlar və iş adamları da həyata keçirə bilərlər. Sovet dövründə təcrübə başqa idi, xidmət başqa idi, dövlət, hər şey dövlətin əlində idi. Bütün o imkanlar dövlətin əlində idi. Dövlət də onlara bu yardımlardan, mümkün vasitələrdən istifadə edirdi, yardımlar göstərirdi. Amma bu günləri müəyyən məsələlər dövlətin əlindədir. Amma bizim çoxlu şirkətlər var, komersantlar var. Məsələn, avtomobillər, hansı ki şirkətlərin, marşrut avtobusları şirkətlərin əlində olanlar var. Aviasiya şirkətləri var. O ki, hansı ki bunlar keçmişdə heç vaxt özəl olmayıb, dövlətin olub və dövlət də onlara güzəştlər eləyirdi. Amma bu günləri müəyyən hissəsini dövlət eləsə də, amma imkanlı insanlar da müəyyən qədər veteranlara güzəştlər tətbiq etməlidirlər. Məsələn, onların əgər otel müdürü də, sanatoriya müdürü isə və yaxud da istirahatlıq mərkəzlərinin imkanları varsa, niyə onlar bir 30%, 40% veteran statusu olan insanlara güzəşt etməsinlər? Məsələnin iqtisadi tərəfinə gəlincə, millət vəkili Vüqar Bayramov bildirdi ki, Azərbaycan qanunvericiliyində vətənin azadlığı uğrunda xidmətləri olan insanlar və onların ailələri üçün imtiyazlar, eləcə də vergi güzəştləri müəyyənləşdirilib. Hazırda da bu güzəştlər tətbiq olunur. Əgər veteranınızdan əməkçi 400 manata dəyişdirsə, o zaman həmin əmək haqqı gəlir vergisindən tam azad olunur. Əgər 400 manatdan artıqsa, o zaman həmin məbləğin 400 manata dək olan hissəsi gəlir vergisindən azad olunur. Bu, vergi məcəlləsinin 102-ci maddəsi ilə tənzimlənir. O baxımdan veteranlarımız da digər dəstəklənən sosial qruplarımız kimi gəlir vergisindən güzəştlərdən faydalanmaq imkanına malikdir. Və xüsusən nəzərə alsaq ki, hazırda qeyri dövlət və qeyri neft sektorunda çalışan vətəndaşlarımız üçün gəlir vergisindən güzəştlər var, amma dövlət və neft sektorunda çalışan vətəndaşlarımız, məhz veteran statusuna malik olan vətəndaşlarımız, məhz vergi məcəlləsində qeyd edilən güzəştdən istifadə etməyi faydalanmaq imkanına malikdirlər. Millət vəkili onu da əlavə etdi ki, gələcəkdə güzəştlərin əhatəsi daha da genişlənəcək. Bu istiqamətdə həm xarici təcrübənin öyrənilməsi, həm də görüləcək işlər davam edir.